Mən Masallı rayon Mahmuda varkən Qüdrət Babayev adına ümumi orta məktəbin 9-cu 5 sinif şagirdi Hüseynova Aykən. Ulu öndərimiz Zeyd Əliyevin 100 illiyi də əlaqədar General Mayor Mustafa Nəsirovun əziz xatirəsinə həsr olunmuş insan müsabiqəsində iştirak etmişəm və birinci yerə layiq görmüşəm. Əslində, tarixdə adını yaddaşlara yazdıran şəxsiyyətlər çoxdur. Məhz bunlardan biri də Azərbaycanın hər tarixində öz qabaqcıl xidmətləri ilə seçilən ilk sərhədçi general Mustafa Cəfərovun Nəsirovdur. Belə ki, 1921-ci il 25 oktyabrda Azərbaycanımızın qədim köşələrindən biri olan Dərbənd şəhərində dünyaya göz açan Mustafa Nəsirovun anadan olmasının 100 illiyi ilə 2021-ci ildə yüksək səviyyədə qeyd olunur. O, zəhmətkeş bir ailədə doğulmuş, boya başa çatmışdır. Salam, mən Masallı rayon Mahmuda varkən Qüdrət Babayev adına ümumi orta məktəbin 6-cı sinif şagirdi Bayramı Əlizadəyəm. Mən Mustafa Nəsirov haqqında inşa yazmışam. Burada yazılır ki, Mustafa Nəsirov ömrünün 45 ilini hərbi xidmətdə keçirmişdir. O deyirdi, ömrümüzdə yapıb-yapıb düşən saatların, dəqiqələrin qədrini bilir. Masallı rayon Mahmuda varkən Qüdrət Babayev adına ümumi orta məktəbin 7-5 sinif şagirdi Qurbanova Mədinə. Masallı rayon Mahmuda varkən Qüdrət Babayev adına ümumi orta məktəbin 9-cu sinif şagirdi Mədinə Baba Sürəyə.